Robot atılır. Fransa Roxa. 19. əsr və 20. əsrin Fransada birinci imperiya dövrü Napolyon Bonapartın adı ilə bağlıdır. Napolyon 1804-cü ildə özünü imperator elan edir. Bununla da imperiya, birinci imperiya dövrü başlayır. 14-cü ilə qədər davam edibdir. Napolyon xarici siyasətlə bağlı əsasən proteksionist siyasət yeridirdi. Daha bu siyasət dövlətin daxili məhsullarının istehsalının artırılmasına yönəldilmişdi. Və qitə blokadası həyata keçirmişdi. Qitə blokadası nədir? İndi biz bunu qabaqda Napolyon işğallarını izah edəndə deyəcəm. Fransanın bunun vaxtında iqtisadi cəhətdən Fransa daha da gücləndi. İngiltərə, Rusiya və Avstriya Fransanın işğalçılıq siyasətinə qarşı koalisiya yaratmışdı. Ümumiyyətlə, bu dövlətlər koalisiyanı yaratmışdı. Hələ ilk dəfə 1792-ci ildə Fransada burjuva inqilabı baş verdiyi illərdə. Biz onu keçmədik sizlə, bu il qəbulda düşməyəcək deyə. Birinci Napolyon apardığı müharibələr Avropanı öz hakimiyyəti altında birləşdirməyə çalışırdı. Ona görə əsas güclü rəqiblər, ən güclü rəqibi İngiltərə idi. İngiltərəyə qarşı müharibəyə başlayır. 1805-ci ildə Trafalgar döyüşü baş verir. Dəniz döyüşü olur. Admiral Nelson başçılıq etdiyi İngilis qüvvələrinə məğlub olur Fransa. Dənizlərdə üstünlük artıq Lamanş döyüşündən sonra İngilislərin əlində idi və Fransa bunu da bilirdi. Ona görə Napolyon çox da İngiltərə ilə müharibə aparmır. Bu döyüşdən sonra artıq başqa strategiya həyata keçirməyə başlayır. Avropadakı, yəni qitə dövlətlərinə, əsasən quruda qonşu olduğu dövlətlərlə müharibəyə başlayır. Austerlitz döyüşü elə 1805-ci ildə olur. Bu döyüşdə Avstriya və Rusiya Fransaya qarşı birləşmişdi. Lakin hər iki düşməni də eyni anda Austerlitz döyüşündə Napolyon məğlub etməyi bacarır. Avstriyanı tutur. Daha sonra Berlinə daxil olur. Berlinə gedir. Rusiyanın paytaxtı Berlin şəhərinə gedir və Berlini tutur 1806-cı ildə. Burada olarkən kontinental blokada haqqında dekret imzaladı. Bunu bayaq qeyd etdik. Fransanın Napolyon xarici siyasətdə əsas siyasətlərindən biri qita blokadası idi. Kontinental blokada deməkdir. Yəni, bu o deməkdir ki, Fransanın hakimiyyəti altında olan və ondan asılı olan dövlətlər, bu Avropa dövlətlərinə aid əsasən, İngiltərə ilə ticarət etmək, ümumiyyətlə əlaqə saxlamaq qadağan edilirdi. Napolyon fikirləşirdi ki, İngiltərəni bu yolla iqtisadi cəhətdən daha da çöçdürəcək, onu zəiflədəcək və sonra da oranı işğal edəcək. Amma düzdür, İngiltərəyə təsir göstərməyinə təsir göstərir. Biz İngiltərəni keçəndə onu qeyd etdik ki, 19-cu əsrin əvvəllərində Avropada gedən müharibələr onun iqtisadiyyatına mənfi təsir göstərmişdi. Həmin bu siyasət idi. Napolyon apardığı bu qitə blokadası siyasət idi. Amma İngiltərənin ABŞ və digər dünyanın digər ölkələri ilə ticarət əlaqələri saxlaması onu çox da geri salmır, yəni çox da təsir göstərmir. 1807-ci ildə Napolyon Rusiya üzərində qələbə qazandıqdan sonra Tilsit müqaviləsini imzalayır. Bu müqavilənin şərtinə görə Avropa Fransa ilə Rusiya arasında nüfuz dairələrinə bölüşdürülür. Həmçinin Rusiya Fransanın Avropadakı işğallarını tanıyır və kontinental blokadaya qoşulmağı qəbul edir. Yəni İngiltərə ilə əlaqələri kəsməyi öhdəsinə götürür. Lakin Rusiya bu öhdəliyi yerinə yetirmir. Ona görə 1812-ci ildə Napolyon Rusiya üzərində böyük bir yürüş təşkil edir. Fikirləşir ki, bu yürüşlə artıq tamamilə məğlub edə biləcək, Rusiyanı diz çökdürəcək. Lakin 1812-ci ildə Baradino döyüşü olur. Bu döyüşdə böyük bir itki verir. Lakin yenə də yürüşü davam elətdirir. Gedir Moskvanı tutur. Bu zaman Ruslar Moskva şəhərini boşaldırlar və onu yandırırlar ki, Fransa əlinə heç nə keçə bilməsin. Və nəticədə bu yürüş Fransa üçün məğlubiyyətlə nəticələndi. Ruslar sərt qışın gəlişi Ruslara kömək elədi. Həmçinin Ruslar döyüş taktikasını dəyişirlər. Partizan müharibəsinə həyata keçirirlər.
Sonra 1813. yılda Halklar Dövüşü adlandırılan Leipzig Dövüşü baş verir. Napolyon'a Fransa'ya karşı koalisyon yine birleşir ve Napolyon'u mağlup eder bu dövüşte. Bir yıl sonra müttefikler Paris'e dahil olurlar ve Napolyon Elba Adası'na sürgün edilir. Lakin 1815. yılda Napolyon Elba Adası'ndan kurtulur, gelir, yeniden Fransa'da tahta çıkır. Ancak hakimiyyeti cəmi 100 gün çekir. 1815. ilde Waterloo döyüşünde Napolyon məğlub olur. Bu sefer Müqəddəs Yelena adasından sürgün edilir ve ömrünün axırına kadar orada kalır. Bir daha geri qayıda bilmir. Müharibə bitdikdən sonra Napolyon üzerinde qələbədən sonra Avropa dövlətləri Viyana Kongresi təşkil edirlər. 1814-15. illerde Viyana'da keçirilir kongres. Kongresin esas məqsədi yeniden Avropanı öz aralarında bölüşdürmək təşkil edirdi. Bu kongresin esas məsələsi bu idi. Və Avropadakı üsyanları yatızdırmaq, Milli Azadlıq Hərəkatlarına qarşı birgə mübarizə aparmaq və s. bu var idi. Deməli, bu bölüşdürmə nəticəsində Varşava daxil olmaqla Polşanın bir hissəsi, həmçinin Finlandiya Rusiyaya verilir. Venesiya və Lombardiya Avstriyanın nəzarətinə verilir, keçir. Ceylon, Kap, Malta adası keçir İngiltərənin hakimiyyəti altına. Roma vilayəti üzərində Papa hakimiyyəti bərpa edildi, Papanın hakimiyyəti. Almanya İttifaqı yaradılır. Alman dövlətləri parçalanmış vəziyyətdə. Burada Almanya Dövləti İttifaqı yaradılır. Müqəddəs İttifaq yaradılır. Müqəddəs İttifaq bu Rusiyanın birinci Aleksandr'ın təklifi ilə Osmanlı dövlətinə qarşı Avropa dövlətlərinin yaratdığı ittifaq idi. Müqəddəs İttifaq. Sonra gəlirik İngiltərə, Fransa'da Napolyon devrildikdən sonra 1814-cü ildə Bourbonlar sülaləsinin hakimiyyəti yenidən bərpa edilir. 14-30-cu illər Bourbonlar sülaləsi hakimiyyətdə olubdu. Bəs uşaqlar, Bourbonlar sülaləsi ilk dəfə nə vaxt gəlmişdi hakimiyyətə? Hatırlayırsınız? Benim 1594. Bəli, 1594-cü ildə. 30-cu ildə yenə də çevriliş baş verir, inqilab baş verir. İyul monarxiyası yaranır. 30-48-ci illər Fransa'da İyul Monarxiyası adlanır. 48-ci ildə yeni bir inqilab baş verir. Monarxiya devrilir. Respublika qurulur. 1848-52-ci illərdə. Bu respublikanın da ömrü uzun olmur. Respublika dövründə Fransanın ilk prezidenti Napolyon, burada Napolyon olur. Üçüncü Napolyon. Üçüncü Napolyon 1852-ci ildə Respublikanı ləğv edir və özünü imperator elan edir. İkinci İmperiya dövrü adlanır bu dövür. 1852-70-ci illər. Və bu Louis Napolyon Fransanın həm ilk prezidenti olur 48-ci ildə, həm də ikinci imperator olur. Üçüncü Napolyon adıyla ikinci imperatoru olmuşdur. Onun hakimiyyəti dövründə nələr olmuşdu? Azad ticarətə icazə verir. Fransada sənaye çevrilişi başa çatır onun dövründə. Rusiya ilə müharibələr aparır. Çünki Almaniyanın birləşdirilməsini istəmirdi. Rusiyaya qarşı çıxır. Ancaq bu Prusiyanın apardığı müharibə onun hakimiyyətinin belə deyək sonuyla nəticələnir. 70-ci ildə Metz döyüşündə əvvəlcə fransızlar məğlub olur, mühasirəyə düşür. Sonra Napolyon öz qüvvələrinə köməyə gedərkən özü də Sedan döyüşündə məğlub olur və əsir düşür. Bununla da ikinci imperiya dağılır. İkinci imperiya dağılır və 1871-ci ildə yeni bir müqavilə, Prusiya ilə Fransa arasında yeni bir müqavilə, Versal sülh müqaviləsi imzalanır 71-ci ildə. Bu müqavilənin şərtləri nə idi? Almanya imperiyası yaradıldığını elan edir. Artıq Almanya imperiyası bərpa olunur. Elzas və Lotaringiya vilayətləri Almaniyaya keçir. Fransa 5 milyard frank məbləğində təzminat ödəyir Almaniyaya. 20-ci əsrin əvvəllərinə gəldikdə Fransa Avropada avtomobil və aviasiya istehsalına görə birinci yerdə gedirdi. Burada dünyada birinci yer yazılıb, amma əslində Avropada birinci yerdə gedirdi avtomobil və aviasiyasına görə. Kapital ixracına görə dünyada ikinci yerdə idi.
Birinci yerde İngiltere idi, ikinci yerde Fransa idi. Sənayenin inkişafına göre ABŞ, Almanya ve İngiltere'den geri kalırdı, yani dördüncü yerdeydi. Üstelik işgalları hammal ve satış pazarlarını da artırabilmişti. 20. əsrin əvvəllərində Radikallar Partiyası yaranır. Radikal Respublikaçılar Partiyası. Bunlar hakimiyyətə gəlirlər. Onların hakimiyyəti dövründə bir sıra islahatlar həyata keçirirlər. Xırda ve orta burjuaziyanın mənafeyini müdafiə edirdi bu partiya əsasən. George Clemenceau'nun hakimiyyəti dövrü 1906-cı ildən başlayır. Onun vaxtında möhkəm hakimiyyət siyasəti yer edilir. Bu siyasətin mahiyyəti nədir? İri kapitalı məhdudlaşdırmağa çalışırdı. Axı qeyd etdik ki, bu partiya xırda ve orta burjuaziyanın mənafeyini müdafiə edirdi. Deməli, iri kapitala karşı mübarizə apardı. Eynən Amerika'da, ABŞ'da trestlər əleyhinə qanun kimi fikirləşə bilərsiniz. Bu möhkəm hakimiyyət siyasəti o deməkdir. Onun vaxtında yaşlılara təqaüd, işsizlərə sığorta, işçilərə istirahət günü qərarları qəbul edilir. Həmçinin xarici siyasətdə əsas məqsədi Almaniyaya qarşı revanşizm siyasəti həyata keçirmək idi. Revanşizm nə deməkdir? Qisas almaq deməkdir. Revanş maçı deyirlər, futbolda işitmiş olarsınız. Revanş, yəni necə 71. 1870 ildə Prusiya, Almanya məğlub olmuşdu. İndi o qisas intiqam bunların içərisində qalmışdı. O intiqamı almağı fikirləşirdilər. Qisas almağı fikirləşirdilər. Revanşizm siyasəti budur. Bir də burada verilməyibdir. George Clemenceau'nun vaxtında kilsə torpaqlarına, belə deyək də, kilsə torpaqları dövlətə birləşdirilməyə çalışır. Kilsəyə, Katolik kilsəsinə zərbə vurulur.